Öyle insanlar var ki, onların hayatı, fəaliyyəti, cəmiyyətə münasibəti başqaları üçün bir örnək, əsl məktəbdir. Belə insanların ömür yolu bəzən qısa olsa da, çox zəngin və maraqlı, mübarizələrlə dolu, enişli yoxuşlu, sevincli, kədərli olur. Murad Babayev, Azərbaycan Respublikasının sabiq baş prokuroru, görkəmli hüquqşünas, bacarıqlı pedagog. Bu ad çoxlarına çox mətləblər anladır. Bu ad dünyada kişi kimi yaşamağın, insanlara ədalət, diqqət, qayğı, sevgi ilə yanaşmanın nə olduğunu aydın şəkildə özündə ifadə edir. Bu adı daşıyan insan da bütün həyatı boyu mərd-mərdanə öz yolu ilə addımladı. Əsl ləyaqət timsalı, insanlığın nadir nümunələrindən olan bu adam yorulmadan, usanmadan həmin yolla yürüdü. Neçə-neçə insana qayğı göstərdi. Çox ailədə ümid işığı yandırdı. Kimsəsizlərə əl tutdu. Daim haqqın, xeyrin, ədalətin yanında oldu. Həmişə çəkinmədən şərlə, zülümlə mübarizə apardı. Yüksək vəzifələrdə, şöhrətin zirvəsində olanda da elin, obanın, xalqın dərdindən uzaq düşmədi. Dərin köklərlə bağlı olduğu insanlara bir az da yaxınlaşdı. Çiyinlərini hər yükün altına verdi. Yolu uzun idi. Ömür yetmədi deyə ölüm sevinməsin. O bu yolda hələ də irəliləyir. Şirin xatirələri, böyük əməlləri, işıqlı arzuları ilə uzaqlara tələsir. Qəlblərdə, yaddaşlarda dərin, silinməz bir iz qoyaraq, o muradına doğru hələ də addımlayır. Murad Babayev Azərbaycanın tanınmış ailələrinin birində dünyaya göz açıb. Əmək qəhrəmanı, el ağsaqqalı, zamanının sayılıb seçilən şəxslərindən biri Köçəri Babayevin oğludur. Elə buna görə gənc yaşlarından Babayevlər soyadını daşımağın məsuliyyətini həmişə hiss edib. Bu nəslin ailənin adını daha ucalara qaldırmaq üçün çox zəhmətə qatlaşıb. Elə gənc yaşlarından da böyüklük, ağsaqqallıq boyuna biçilib. Ailədə çox sevilib, hətta müqəddəsləşib də. Mən neçə nəvələrdən qəbul edəm. Qəşəng hamısı yaxşı. O biri nəvələrim də burada yoxdur. Onlar burada olsaydı daha yaxşı olardı. Gəlsən. Xəbəri yoxdur. Yoxdur. Burada. Asad buyur görək. Nə oturur? Bir hasar tələbləri ilə bunu qalmaq. Hə, başa mənim adım oldu. Əvvəl də çəkməyəcəm. Hə, adım oldu ki, belə balaların toy nədir? Qoyacağım günəm, köçəri kimi.
Çok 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 çektim var orada. Böyle kestim ben. Baba kimar sakal olsun. Bak yok yürüsün ki papana yeri değil. Nevelere yürüsün bile paşa. Bizi de gel değil ya sen. Sen Allah Allah eyleyip. Ben de bu yerde. Bu yerde. Ben de beyin beni kameranın koy dedi. Ben daha papa parodunu sorma. Sağ olun. Çelik olan ben. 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 Köçəri Babayev kimi atası olan, Murad Babayev kimi qardaşı olan xoşbəxt adamdır. Doğrudan da ən gözəl, ən böyük xoşbəxtlik Murad kimi qardaşı olmaqdır. Murad mənim üçün peyğəmbər olubdur. Murad bizim peyğəmbərimiz olubdur. Peyğəmbər kimi 63 yaşında rəhmətə getdi. Peyğəmbər haqqında nə tərif demək olar, nə demək olar? Yəni, heç bir cümlə ilə Muradı tərifləmək, Murad haqqında xoş sözlər demək mümkün deyil. Nə qədər desək də az olur. Murad haqqında danışmaq əlbəttə mənim üçün çox çətindir. Çünki doğrudan da biz çox mehriban qardaşlar olmuşuq. Murad məndən bir neçə yaş böyük olsa da mən ona həmişə xüsusən də son illər, atam rəhmətə gedəndən sonra ona böyük qardaş kimi yox, bir ata kimi münasibət göstərmişəm. Murad mənim həyatımda hər şeyimdir. Hər şeyim. Murad həyatı elə biləm yoxdur mən. Murad kimi mihriban. Hamıdan ötürü özünü öldürən, hamı çox istəyən, canından artıq hamını sevən. Elə qardaş yəqin ki, heç kəsdə heç yerdə yoxdur. Murad haqqında danışmaq mənə çox çətindir. Murad müəllim böyük kiçik yeri bilən, valideynlərinə sonsuz sevgi, dərin ehtiram bəsləyən övlad idi. Ata-ana məfhumu onun üçün böyük məna daşıyırdı. Valideynlərini itirəndən sonra tez-tez onların məzarını ziyarət edir, sanki bununla mənəvi, ruhi rahatlıq tapırdı. Murad Babayevin yaşam fəlsəfəsində ailənin rolu çox böyükdür. O ailəyə müqəddəs ocaq kimi yanaşıb. Həmişə tutduğu yüksək vəzifələr səbəbindən vaxtının çoxunu evdən kənarda, işdə keçirməli olmasına baxmayaraq, ailə üzvlərinin hər birinə, yaşlı insanlardan kiçik nəvələrə dək öz diqqət, nəvaziş və qayğısını heç zaman əsirgəməyib. Onun sevgisindən həmişə hamıya pay çatıb. Ailəsinə çox bağlı adam idi. Nəvələrini çox sevərdi. 5 nəvəsi var. Fidan, Aydan, Məryəm, Humay, bir də balaca Emilimiz. Hər yay gələndə yaz fəsli çox sevinərdi. Sevinərdi ona görə ki, uşaqlarla bir yerdə olmağı çox sevirdi nəvələrini. Çalışırdı ki, həmişə ətrafında olsunlar, yanında olsunlar. Onlarla bir yerdə istirahət eləməyi çox sevərdi. Ən çox da yay fəsli gələndə uşaqlarla hovuzda içməyi. Onların hər birinə üzməyi öyrədibdi, babaları öyrədibdi. Onlar da üzməyi bacarandan sonra qaçırdılar ondan kənara. Deyirdi ki, bunları gərək mən öyrətməyəydim. Elə ki, üzməyi bacarmırdılar, məndən bərk yapışırdılar. İndi hamısı üzmək bacarır, hamısı qaçır məndən. Murad Babayevin xarici görkəmində böyük bir əzəmət, axsaqqal duruşu, sərtlik var idi. Amma bu nəhəng, pəhlivan cüssəli, zəhmli insanın böyük ürəyi
o qədər incə, kövrək, həssas idi ki, onu yaxından tanıyanlar Murad müəllimin nə qədər duyğusal insan olduğunu bilirlər. İşində, rəsmi dairələrdə son dərəcə ciddi insan təsiri bağışlayan o, ailədə, dostlar arasında, adi mühitdə mehriban, qayğıkeş, zarafatçıl insana çevrilirdi. Murad Babayev özündə bu gözəl insani keyfiyyətləri son dərəcə qəribə, həmahəng şəkildə birləşdirə bilmişdi. Birinci nəvəsi dünyaya gələndə çox sevinmişdi. Sevinmişdi ona görə ki, həm birinci nəvə idi, həm onun doğum günündə anadan olmuşdu. Eyni gündə, dekabrın 10-da. Böyük bir ziyafət verdi. Qohum əqrabanı, dostlarımızı, tanışları hamını dəvət etdi ki, nəvəm olub. Yəni, o cür ciddi adam, ağır təbiətli adam, elə uşaq kimi hərdən kövrək olurdu. Elə həmin gün də ağladı, fidanın dünyanın gəlməsini elə bir növdə göz yaşınla qarşıladı. Ancaq deyirdi ki, mənim üçün ikinci, iki qat bayramdır fidanın dünyaya gəlişi. Murad Babayev Azərbaycan hüquqşünaslığı tarixində öz yeri çəkisi olan peşəkar kadr idi. Prokurorluq orqanlarında pillə-pillə irəliyərək ən yüksək mənsəbə, baş prokuror vəzifəsinə qədər yüksələ bilmişdi. Prokuror üçün vacib olan bütün keyfiyyətlər onda yetərincə idi. Murad Babayev özündə ədalət hissi kimi mühüm bir elementi son dərəcə peşəkarcasına və ən yüksək səviyyədə formalaşdıra bilmişdi. Bundan başqa, humanizm, insan şəxsiyyətinə fərdi yanaşma, qərəzsizlik kimi nadir xüsusiyyətlər də ona xas idi. Məhz buna görə, o həmkarları arasında həmişə sevgi, hörmətlə anılır. Murad Babayev böyük hüquqşünas olmaqdan əvvəl böyük insan idi. Səksənincillərin sonu, 90-cı illərin bir dövrünü nəzərdən keçirsək, Murad Babayev həm Sovet Azərbaycanında, Azərbaycanın Sovet sosialist sistemində olduğu bir dövrdə, həm ondan ayrılan bir dövrdə, yəni Milli Azadlıq Hərəkatının qaynar bir dövründə, həm müstəqilliyin bərpa olunduğu dövrdə, həm onun sonraki dövrdə fəaliyyət göstərən və ictimai-siyasi proseslərin, heç də sadə olmayan ictimai-siyasi proseslərin cərəyan etdiyi müxtəlif zaman kəsiyində müxtəlif ictimai-siyasi mühitdə yüksək dövlət vəzifələrində çalışmaqla yanaşı öz simasını, öz mənəviyyatını, öz ləyəqətini, öz vətənpərvərliyini, öz milli dəyərlərinə bağlı qoruyub saxlayan az sayılı insanlardan oldu Murad Babayev. Murad Babayev çalışdığı dövrdə həm də son dərəcə prinsipiallığı ilə yadda qaldı. Həqiqətin gözünə dik baxmaq, haqqını haqqa verməmək onun əsas həyat prinsipi idi. Onu bu yoldan heç nə, heç bir qüvvə döndərə bilməzdi. Dəmir əqidəli bu insan bəzən elə məsələlərdə möhkəm iradə nümayiş etdirib ki, bu zaman onun karyerası, hətta həyatı real təhlükə qarşısında qalıb. Amma Murad müəllim, belə anlarda göz qırpmadan bütün çətinliklərin üzərinə gedib, ədaləti vəzifəyə, şöhrətə, ömrü boyu başa aşağı yaşamağa qurban verməyib.
Buna görə də həmişə hamının qarşısında alnı açıq, üzü ağ gəzə bilib. 90-cı illərin əvvəllərində xatırlayıram ki, Murad Türkiyənin Hürriyyət qəzetlərinin müxbirlərini Dövlət Təhlükəsizlik Komitəsinin İstintaq Təcridxanasından buraxaraq SSR-in ərazisini tərk eləmələrini təşkil eləmişdi. Bundan əlavə Azərbaycanlıların Ermənistandan deportasiyası ilə bağlı Masis rayonunun Sarvanlar kəndindən bir neçə gəncin Moskvanın tapşırığı ilə daxili işlər orqanları tərəfindən həbsə götürülməsi ilə əlaqədar həmin şəxsləri öz məsuliyyətinə əsaslanaraq Respublika rəhbərliyi ilə Moskva ilə razılaşmadan həmin gəncləri buraxmışdı. Eyni zamanda həmin vaxtı Moskvanın tələbi var idi ki, bir sıra xalq hərəkəti liderləri barəsində sanksiya verilsin. O vaxtı həbsə icazə prokuror tərəfindən verilirdi. Murad bunu da sanksiyanı da vermək istəmirdi. Bununla bağlı SSR baş prokurorunun birinci müavini Aleksandr Filippoviç Katusev Bakı şəhərinə gəlmişdi. Murada müxtəlif tərəflərdən təzyiqlər edilirdi. Ancaq Murad onda da öz vicdanının səsinə qulaq açdı. Bu məsələlərin hamısında öz mövqeyini müdafiə eləməyə çalışdı və müdafiə elədi və sonda çoxsalı Moskvanın təzyiqlərinə cavab olaraq bildirdi ki, əgər bugün bu məsələlərdə ona daha artıq təzyiq göstərilərsə, o prokuror vəzifəsindən də getməyə razıdır. Lakin bildiyimiz kimi həmin vaxtda şərait elə idi ki, Moskvada yerli orqanlarla çox konfliktə getmək istəmirdi. Ona görə də bir Muradın qətiyyəti qarşısında onlar da razılaşmalı oldular. Murad Babayev Azərbaycanın həm Sovet dönəmində, həm də müstəqillik illərinin ilk çətin dövründə prokurorluq orqanlarında yüksək vəzifələrdə çalışıb. Onda çox erkən, gənc yaşlarından liderlik, rəhbərlik xüsusiyyəti formalaşdığından artıq 40 yaşında Respublikanın baş prokuroru təyin edilib. Murad müəllim həyatda sevdiyi, əməl etdiyi qayda qanunu, düzəni ailəsinə də şamil etmişdi. O nümunəvi Azərbaycan ailəsinin başçısı Ağsaqqalı idi. Babayevlər nəslində indi də onun nizam-intizam, ədəb, ərkan meyarları hökm sürür. Kimin bir dərdi olsaydı, nə iləsə müraciət eləmiş olsaydılar, onu axıra çatdırmayınca, onların istədiklərini onlara verməyincə sakitləşməzdi. Yəni, belə bir insan idi. Biz bilirdik, onu hamı çox sevir. Ona çox böyük hörmət edirlər. Ancaq yoxluğunda onun sevgisinin, insanların olan məhəbbətinin nə qədər çox güclü olduğunu gördük, çox sevirdilər. Yəni, mən indi istifadə edib bu fürsətdən elə həmin insanlara, bu el, obaya, bütün xalqımıza, hansı ki Muradı yad elətdilər, sevdilər. Bizimlə bərabər o günlərimizi, ağır günlərimizi bizlə bərabər keçirdilər. Hamısına öz təşəkkürümü bildirirəm. Hamısına minnətdarlığımı bildirirəm. Son aylar mənə çox bir-birimizə bağlanmışdıq. Yəni, son rəhmədə getməmişdən 3-4 ay, 3-4-dən biraz səhətimdə problemlər olduğundan görə o lap sıx-sıx mənə əlaqədə olurdu. Tez-tez mənə mesaj yazırdı, mesaj yazmanı çox sevirdi. Onun hər bir mesajında o qədər dərin, o qədər evlada qarşı sevgi, o qədər o mənə yaşadırdı mənə o sözlərindən, yaşadırdı mənə. Mənə o bütün ağrını, acını, kədəri unutdururdu insana. İndi düşünürəm ki, elə bir söz varmı həyatda ki, mən onu deməmişəm, o dünyasını dəyişib. Amma mən kaş ki, bu söz ona deyərdim. Düşünürəm ki, yox. Mən ona həyatda hər şey demişəm. Onu necə sevdiyimi, ona necə layiqli evlad olduğumu. Murad müəllimin övladlarına münasibəti onun ailəyə nə qədər önəm verdiyinin bariz göstəricisidir. Qızı Nərgizin isə onun həyatında xüsusi yeri var idi. Bu iki nəfəri bir-birinə möhkəm tellər, sözlə ifadə edilə bilməyəcək nadir ruhi bağlılıq birləşdirirdi. Murad Babayev üçün qızı həyatda yaşamaq, çalışmaq
var olmağın ən böyük, ən vacib səbəbi idi. Onun qəlbində Nərgizin əvəz olunmaz, yeri heç nə, heç kim ilə doldurula bilməyəcək və Nərgiz gülü qədər zərif, lətif, mübhəm yeri vardı. Sutkanın bütün saatlarında qızı ilə ünsiyyət onun həyat tərzi, yaşamaq stimulu idi. Hər zaman qızlar analarınla paylaşırlar. Yəni, ana daha qıza yaxın olur, oğlan daha yaxın, ataya daha yaxın olur. Amma bizdə biraz fərqli idi. Mənim qardaşım Kamran anama daha çox, onlar daha çox bağlıdılar. Mən isə atama bağlıyam. Bu, uşaqlıqdan gələn bir şey hissdir. Yəni, bu, sonradan yaranan bir şey deyil. Və çox maraqlı idi ki, anama deyə bilmədiyimi atama danışırdım. Atamla bölüşürdüm. Atam mən anlayırdı, danlayırdı. Danlamağı da çox fərqli idi. Bir söz deyirdi insana. O sözdə 6-7 məna var idi. Baxmayaraq ki, nə qədər mən ərkəs öyün olmuşam, yəni o bir-birimizə bağlılığımız olub və onunla hər bir zarafatımız, söhbətimiz, sözümüz olubdur. Amma o xoşa gəlməz bir halədə, xoşa gəlməz bir münasibət yarananda onun bir baxışı mənim üçün yetərli olubdur. Murad müəllim ad gününü 10 dekabrda qeyd edib. İlk nəvəsi Fidan da dekabrın 10-unda dünyaya gələndən sonra isə onun üçün bu tarix tamamilə başqalaşdı. Daha əziz, hətta müqəddəs oldu. Həmin gündən 10 dekabr Murad müəllimin həyatında xüsusi, daha böyük bir önəm kəsb etməyə başladı. Taleyin hökmünə bax, qırılmaz tellərlə bağlı olduğu Nərgizin ilk övladı, ilk nəvə Fidan da məhz 10 dekabrda onun ad günündə dünyaya göz açdı. Bu, onun üçün əbədi olaraq ən böyük doğum günü hədiyyəsi idi. Ailə qurdum, yəni atamdan bir az uzaq düşdüm. Amma çox sıx münasibətdə olurduq, hər gün bizə gəlirdi. Hətta elə o çox qəribə bir hisslər oldu ki, mən ana olmağa hazırlaşırdım. Onu dekabr 1996-cı il, mənim böyük qızım atamın ad günü doğuldu. Elə bir hiss idi ki, mən doğrudan da ki, son o qədər mən ona bağlıydım ki, o qədər mən onunla nəfəs alırdım mən atamla. Bütün hamı dedi ki, bu istəkdən və sevgidən irəli gələn bir şeydir. Yəni, həmən günün uşağın öz babasının gündə doğulması. Bir az da hamı bilir ki, bizim necə bir-birimizə bağlılığımız var. Fidan, mənim böyük qızım, gəldi, babasının doğum günündə doğuldu. Fidan bala gəlməklə bizim demək ailəmizə çox böyük sevinç gəlibdi. Bu Fidan bala gəlməklə demək bizim həyatımız tamamilə dəyişib. Bizim demək həyatımızın mənası demək artıq Fidandır. Biz demək Fidanla dururuq, Fidanla yatırıq. Gecə yuxuda da Fidanı görürük. Gəzməyə gedəndə Fidanla gedirik. Toyda da demək Fidanla danışırıq. Yəni bax Fidan bala demək bizim həyatımızın mənası olubdur. Nərgiz xanım mən demək ad günümdə bunu mənə hədiyyə edibdi. Yəni 10 dekabrda mən anadan olan gündür. Bu Fidan bala da Rahilənin köməkliyi ilə, demək, 10 dekabrda bax, bu Fidan balanın Allah mənə hədiyə göndərir. Demək, ona görə də Fidan balayla ikimizin, demək, bir gündə anadır olmuşum. Bu gün nərsin mənim 50 yaşım olur, Fidanın da 4 yaşı. Так как мы родились с ним в один день, я думаю, что наша связь была совсем другой. Я знаю, как он... То есть мне рассказывали, как он всегда смеялся, когда мое имя произносили его друзья и остальные члены нашей семьи. Я хочу постараться выделить главные слова, только не могу, потому что это очень грустно. Мой дедушка был самым замечательным человеком. Каждый человек, который знавший его лично,
бы согласился бы с моими словами, он бы подтвердил эти слова. Помню, как он в первый раз отвез меня на стадион, теннисная площадка, он дал мне ракету в руки и сказал, давай, иди, худей. Его друзья даже называли меня теннисисткой. Я была доктором, я была теннисисткой в его глазах. Потом я была для него все. Просто, то есть я знаю отношение его ко мне и с другим внукам. Я видела, как он уделяет больше внимания мне, потому что я первая, еще мы родились в один день. Бывали времена, когда он реально злился на нас. Он никогда не позволял, чтобы о их внучках или внуках говорили что-то плохое или что-то делали они неправильно. Murad müəllimin qəlbində sonsuz nəvə sevgisi var idi. Həmişə işinin çox olmasına baxmayaraq, tükənməz məhəbbətlə sevdiyi nəvələrinə mütləq vaxt ayırır, onlarla ünsiyyətdən böyük zövq alırdı. Bu beş balaca, sevimli varlıqlar onun üçün əsl həyat möcüzəsi idi. Kiçik olmalarına baxmayaraq, Murad baba nəvələrin yaddaşında möhkəm, silinməz, özünə məxsus iz bıraxıb. Он был учителем, он был отцом, он был другом для каждого из нас. До сих пор Мэриам, Умка, я, Эмиль, Айдан. Нету такого момента, чтобы мы не вспоминали о нем. Потому что в каждом угле какое-то что-то о нем, да? Какое-то воспоминание. Каждый раз он превращал наши день рождения, наши гонахлыхи в что-то в такое, что мы даже не осмелили бы мыслить об этом. То есть это было что-то невероятное. Этот человек такой великолепный, что то есть о нем даже слов нету говорить, да, о нем только лучшее хочется говорить. Мен бабам чох стерди, о да мен чох стерди. О мене ненемин адну койду. О бизе хер гун бахтах. Bize yüzüne öğretmişti, bize şeyler okuyordu, bize mahnılar okuyordu. Ben her gün kanaldan korkandı, deyirdi ki anam korkmasın gelsin benim kucağıma, gelsin benim kucağıma korkmasın, ben kırağından süreceğim. Bizi çok gezmeyeler yapardı. Biz ne istiyordu onu eriyordu. Hemşe bağda bizden oynuyordu. Çok hevki. Murad Babayev xalqa, vətənə qırılmaz tellərlə bağlı insan, böyük vətənpərvər, əsl el oğlu idi. Azərbaycanın dilbər gülşələrinin, doğma Qarabağın ermənilər tərəfindən işğalı ona böyük mənəvi zərbə vurmuşdu. Murad müəllim o dövr üçün az rəhbər vəzifəli şəxslərdən idi ki, bütün varlığı ilə Azərbaycan torpaqlarının qorunması və o müqamətin, o polisin, vətəndaşların cəlb olunmaqla bölgələrin qorunması, saxlanılması və mütəşəkkil bir ordu yaranması üçün lazım olan tədbirlərin görülməsi idi. 1992-ci ilin aprel ayının əvvəlləri idi. Xatırlayırsa, həmin vaxtlar İttifaq hökumət tərəfindən ermənilər silahlandırılır, Azərbaycan əhalidən isə silahlar yığılırdı. Murad baş prokuror vəzifəsində idi həmin vaxtı. Mənim xidmət otağına dəvət elədi və bildirdi ki, RAF markalı avtomaşın silahla doludur, onu rayona aparmaq lazımdır. Həmin vaxtda hələ Rus qoşunlar Azərbaycan ərazisində idi, silahın daşınması müəyyən problemlər yarada bilərdi. Muradın təşəbbüsü ilə biz biraz toyuq, biraz da pomidor alıb silahın üstünü örtdük və Cəbrail polisinə mən aparıb həmin silahı təqdim elədim və mən bilirəm ki, Murad həmin silahı hansı çətinliklərlə əldə eləmişdi. Vətənin dilbər gülşələrinin, doğma Cəbrailın düşmən tapdağı altında olması, yüz minlərlə insanın qaçqın düşməsi ilə heç cür barışa bilmirdi Murad müəllim. Bu böyük dərd
amansız ağrı acı onun səhhətində, sözün həqiqi mənasında vətən eşqi ilə vuran ürəyində dərin, sağalmaz izlər bıraxırdı. Bu böyük insanın ürəyi nə qədər böyük, güclü, möhkəm olsa da, bütün bunlara yalnız 62 yaşa qədər davam gətirə bildi. Peyğəmbər yaşında dünyanı dəyişməyin də yəqin ki, xüsusi anlamı var. Murad hər bir insana qarşı çox məhəbbətlə yanaşırdı. Hər bir insanın regionundan asılı olmayaraq, hətta mən deyim dinindən, milliyyətindən asılı olmayaraq hər bir insana məhəbbətlə yanaşırdı. Hər bir insanın problemini öz problemi hesab edirdi. Və təbii ki, bütün bu xüsusiyyətlər onun səhhətində mənfi təsir göstərildi. Çünki bu boyda tutaq ki, qayğını öz üzərinə götürmək təbii ki, çətin idi. Ağır dövlət işi, ikinci tərəfdən də torpaqlarımızın getməsi təbii ki, ona təsir etdi. Murad müəllim dostluqda etibarlı insan olub. Onun çoxsaylı dostları arasında fərqli nəsillərin nümayəndələri, müxtəlif peşə sahibləri var. Bu dostluqların bir çoxu daha da böyüyərək ailəvi yaxınlığa, bəzən isə qohumluğa çevrilib. Murad Babayev bizim cəmiyyətimizdə tanınmış bir adamıdır. Amma mən onu uşaqlıqdan tanıyırdım. O ailə bizə yaxınıdır. Muradın orta məktəb dövrü yadımdadır ki, hamı onun oxumağını tərifləyərdi. Murad Respublikanın tanınmış, Respublika səviyyəsində aqsaqqal olan bir əmək qəhrəmanının, Köçəri Babayevin oğluydu. Onun anası Ağbirçək kimi, İlova Ağbirçəyi kimi tanınırdı. Təbii ki, belə bir ailədə tərbiyə alan Murad, cəmiyyətdə sonra da özünü həmin tərbiyənin övladı kimi aparmalıydı. Murad ilə mənim tanışlığım 80-ci illərə təsadüf eləyir. O zaman biz tenis oynayırdıq. Tenis meydançasında mən Muradla 80-ci illərdə rastlaşdım. O təsadüfi rastlaşma bugünə qədər dostluğa çevrildi. Ayrı-ayrı sahələrdə, ayrı-ayrı peşələrə mənsub olsaq da, sahələrdə çalışsaq da, Muradın təfəkkürü ilə mənim təfəkkürüm, dünya görünüşüm üst-üstə düşdüyünə görə bizim dostluğumuz, yoldaşlığımız bir-birinə çox uyğun gəlirdi. Zaman keçdi, illər ötdü, bizim dostluğumuz ailə dostluğuna çevrildi. Muradla biz qapı bir mehriban qonşu olmuşuq. Gənclik illərindən bir-birimizi yaxşı tanımışıq. O dövr ki, Azərbaycan Dövlət Universitetində oxuyarkən Komsomol fəalı olub. Mən də həmən rayonda, indiki Yasamalı, keçmiş Aktyabr rayonda Komsomol işində çalışmışam. Dostluğumuz o illərdən başlayıb. Və ömür məxilinə kimi bir çox yaxın olmuşuq. O vaxtları Murad müəllim Bakı prokurorluğunda, Bakı şəhər prokurorluğunda prokuror işləyirdi. Sonradan Murad müəllim başqa bir vəzifəyə keçməsi ilə əlaqədar olaraq rayona getdi. Biz görüşə bilmədik. Bir qədərdən sonra rayondan gəldim. Uşaqlardan biri də Şamaxıda rastlaşdıq. Rastlaşdıq, görüşdük, söhbət sad elədik. Yenə də ayrıldıq dost kimi. Sonradan elə oldu ki, uşaqlar bir-birindən tanış oldular. Ailə həyatı qurdular, biz qohum olduq. Qohum olan gündən o özü elə münasibət yaratdı ki məndə. Mən ona yəni qaynata kimi yox, bir ata kimi. Daha düzgün desək bir dost kimi, dost olduq biz bir-birimizdən. Onun sadəliyi,
səmimiliyi, Murad müəllimin təvəzzükarlığı, Murad müəllimin diqqətli bir insan olması, tutduğu vəzifədən asılı olmayaraq, bütün etaplarda, bütün dövrlərdə ona xas oldu. Murad müəllim hüquq mühafizə sistemində bir gözü toxlar qrafası olarsa, təbiətən gözü tox bir prokuror, bir məmur, bir baş prokuror hüquq mühafizə sistemində gəldi, oldu və yeri hər zaman hatırlanacaqdır. Biz Murad Bey'i ilk olarak babamızın bize anlattığı şekilde tanıdık. Ama neden onun babamızın en yakın dostu olduğunu ancak onu tanıyınca anlayabildik. Kendisi bana demişti ki, senin baban rahmete gidenden sonra ben bir kardeşimi kaybettim. Sen benim kardeşimin oğluydun ama artık sen benim kardeşim oldun. Ama bunu diyende ben bilirdim ki Murat Bey bizim öz babamız gibidir ve bizi öz babamız gibi sever. Onun ne kadar nadir bulunacak, ne kadar kıymetli bir insan olduğunu benim burada anlatmama çok ihtiyaç yok. Çünkü biliyorum ki bu videoyu izleyen herkes onun nasıl bir insan olduğunu benden çok daha iyi biliyordur. Murat'ın itkisi benim için doğrudan bir dost kimi, bir yoldaş kimi, bir yakın bir adam kimi çok ağır itkidir. Ama ne etmek olar? Hayattır. İnsan doğulur, yaşayır ve müeyyen bir müddetten sonra dünyasını değişir, daimi dünyaya kavuşur. Ama onun yaxşılığından, müsbət cəhətlərindən, müsbət cəhətlərini onu sahip hesablamaq mümkün deyil. Qeyri-adi insan idi, yenə deyirəm. Yani belki de bu yüzillikdə onun kimi insan bu hayatta olmayıb. Murad Babayevin dərindən maraq göstərdiyi daha bir sahə haqqında çoxları bilir. O, poeziya vurğunu, şeir, sənət sevdalısı idi. Ömür yolu, həyat tərzi, sənəti onda ilk baxışdan sərt, ciddi insan obrazı formalaşdırmasına baxmayaraq, dostları Murad müəllimin dərin, lirik-romantik tərəfini də tanıyırdılar. Söhbət ədəbiyyatdan, söz sənətindən düşəndə, sanki onun yaralı yerinə toxunurdun. Şeiriyyatı gözəl bilir, saatlarla əzbərdən, böyük qələm sahiblərinin yaradıcılığından nümunələr gətirə bilərdi. Murad müəllimin gözəl şeir oxumağı, nadir natiqlik qabiliyyəti var idi. Onun səsi, çıxışları, dost məclislərinin bəzəyi, şirin xatirələrin ləzzəti idi. Şeiri musiqini çox sevirdi. Vahid Əzizin şeirlərini, Bəxtiyar Vahabzadənin, Xəlil Rızanın, Paşa Qəlbi Nurun, Səməd Vurun, mütaliyəni ümumiyyətlə çox sevirdi. Onların şeirlərinin hətta belə mən indi qoymuşam, burada var, özü yazıb, özünün zövqünə oxşayan şeirlər. Ən çox da demək olar ki, sevgi şeirləridir. Burada çap eləyib özü. Çox mütaliyə edərdi, sevərdi. Hərdən şairlərin elə özünlə də çıxışları olanda televizorda görsən ki, zəng eləyərdi, öz fikrini bildirərdi, şeirə münasibətini bildirərdi. Biz oturarkən daha çox ədəbiyyatdan, poeziyadan fikir mübadiləsi aparardıq ki, hüquqşünasın poeziyadan, ədəbiyyatdan, tarixdən, mədəniyyətdən fikir mübadiləsi aparmağı, müzakirələr aparmağın özü də özünə məxsus bir maraqlı məqamdır. Mən bilməzdim ki, bu qədər dərindən poeziyanı bilir Murad müəllim. Hatırlayıram, biz 5 saata qədər bir yerdə olduq. Orada bir məqam oldu, dedi ki, indi gəlin görək kim Bəxtiyar Vahabzadədən daha çox şeir bilir. O axşam fasiləsiz 31 şeirini dedi və bir poemasından böyük parça dedi. Mən heyran qaldım. Yəni, tək onun deyiliş tərzini, üslubunu bir tərəfə buraxıram. Hər kəlməsinin məzmun və mənasını açmaqla mən özümdə kəşf elədim Murad müəllimin bu sahədə də keyfiyyətini. Murad böyük dünya görüş sahibi idi, intellektli adamıdı. O, təkcə elmi ədəbiyyatı, hüquqşünaslıqla bağlı ədəbiyyatları
okumakla kifayetlenmiyor. Bədi edebiyatı da çok geniş okuyordu. Ve tesevvür edin ki, bədi edebiyat ümumiyyətlə insanın dünya görüşünde, milli medeniyeti kavramasında, halkla ünsiyyətdə olmasına kömək edir. Ünsiyyətdə, Murad'da bu keyfiyyətdə vardı. Çoxlu şehir əzbər bilərdi Murad. Elə insanlar var ki, onların həyatı, fəaliyyəti və hətta ölümü də başqaları üçün bir örnək, əsl məktəbdir. Belə insanların ömür yolu bəzən qısa olsa da çox zəngin, maraqlı, mübarizələrlə dolu, enişli yoxuşlu, sevincli, kədərli olur. Murad Babayev adını Azərbaycanın tarixinə, xalqının yaddaşına, övladlarının, yaxınlarının qəlbinə, dostlarının xatirələrinə əbədi yazmış dəyərli insan. Ədalət, xeyirxahlıq, ləyaqət timsalı olan əsl el ağsaqqalı. Yüzlərlə insanın taleyində izi, yeri, rolu olan böyük şəxsiyyət. Sadə el oğlu. Bu dediklərimiz, göstərdiklərimiz onun mürəkkəb həyat yolunun yalnız bəzi məqamlarına işıq saldı. Gənc yaşlarında baş prokuror mənsəbinə dək irəliləyə bilmiş görkəmli hüquqşünas, Təfəkkür Universitetində kafedra müdiri, bacarıqlı pedagog, sevilən müəllim. Yaşamaq, yaratmaq, qurmaq eşqi ilə yalnız 62 il ömür sürmüş Murad Babayev həyatın olmazın çətinliklərinə, sərt dönəmlərinə sinə gərmiş mətin insan, nadir şəxsiyyət, gözəl ailə başçısı, etibarlı dost, daim yeri görünəcək, yoxluğu qəlbləri sızladacaq Murad müəllim. Adı həmişə əzizlərinin, onu tanıyanların çöhrəsində gözyaşı, kədər və niskilli təbəssüm yaradacaq. Onu həmişə sevəcək, həmişə axtaracaqlar. Hər il dekabrın 10-u Babayevlər ailəsi, Murad sevərlər üçün yenə də iki qat bayram, müqəddəs tarix kimi süfrə ətrafında bol xatirələrlə qeyd ediləcək. Onun ruhunu bugün gür yanan ocağının başında şad edəcəklər. Biz onu heç vaxt ürəyimizdən də çıxartmayacaq, daim ürəyimizdə saxlayacaq. Murad bizim üçün həm qardaş, həm ata, həm də peyğəmbərdir. O bizim hüquq şünaslığımızın da yaddaşında həmişə qalacaqdır. O bizim əlimizdən getdi, bizim cibimizdən, bizim həyatımızdan getdi. Dost sözünün 4 hərfi var. Dəmir, ot, su, torpaq. Dördü də müqəddəsdir. Dördü də Murada layiq, dost sözünə layiq, Muradı yaşadan, dostları yaşadan sözlərdir, anlayışdır. Mən fəxr edirəm ki, yenə deyirəm, bu mənim qohumum, qaynatam və ən əsası övladlarımın, balalarımın babası olubdur. Мы его очень сильно любим, мы его всегда помним и будем помнить. Çox çətindir mənim üçün, hamımız üçün. Onun kimi şərəfli, onun kimi namuslu, onun kimi təmiz qəlbli, onun kimi saf insan, onun kimi mehriban, gözəl dost, gözəl ailə başçısı. Onun kimi insan olmağa çalışacağım ki, o birisi dünyada bir olaq. Papa ilə mənim son zəngim axşam 11 radələrində olubdu hər zaman kimi. Axşamlar danışıb sağollaşırdıq. Saat 11-də danışdıq və gecə saat 1-də bir radələrində mənə mesaj yazıldı. Mesajın o qədər
qəribə mesaj idi ki, elə bilir ürəyimə dalmışdı ki, həyatdan göçür. Hətta ölən dünyasını, hətta dünyasını dəyişəndə də mənə yazıbdı ki, səni hamıdan çox sevirəm. Sənin bütün həyatda dərdin, azarın, bezarın, hamısı mənə gəlsin. Sən mənim Nərgiz gülümsən. Səhər radələrində 8-in yarısında dünyasını dəyişmişdim. Və bu da bizim oldu son ayrılığımız. Əbrimin mənim olsun, qardır. Həyatda öz yolunu cızmış və bu yolda yorulmadan addımlayan dəmir iradəli, amma eyni zamanda kövrək qəlbli insan. Bu yol bitməyib, davam edir. O, böyük əməllərində, şirin xatirələrdə, işıqlı amallarında bizim üçün daim irəliyir. Bitib tükənməyən arzularına, muradına doğru yol gedir bu adam. Ruhun şad olsun Murad müəllim. Sən həmişə bizimləsən.